Naxçıvan şəhərinin mərkəzində, 3 saylı məktəbə yaxın ərazidə, Bakı-Sumqayıt yoluna tam yaxın bir məsafədə 3 otaqlı, əla təmirli həyət evi təqdim edəcəm sizlərə. Evimiz qoşadaşla tikilib, bünövrəsi beton karkas, bir maşınlı həyəti var, sonda həyət hissəsini göstərəcəm. Çox səliqəli təmir olunub, görürsünüz, qonaq otağından başladıq çəkişə. Dörd bir tərəf cüt daşla, qupçalı, əla təmirli, 3 otaqlı həyət evi təqdim edirəm sizlərə. Gəlin, keçək giriş hissəyə, bax, girişdən daxil olarkən solda yerləşir qonaq otağı, sağda yerləşir belə bir mətbəx. Görürsünüz, nə gözəl, işıqlı bir evdir, çox səliqəli şəkildə təmir olunub. Sağdan birinci yataq otağı, pəncərənin qarşısı görürsünüz, açıqdır. Burada yerləşir sanitar qovşaq, evdə istilik sistemi, kombi sistemi nəzərdə tutulub, xətlər çəkilib. Sənəd qupçadır, satış qiyməti 73 min manatdır. Təbii ki, real alıcıya qiymətdə indirim nəzərdə tutulub. Bu sonuncu otağımızdır. Bir daha qeyd edirəm. Xırdalan şəhərində mərkəzə çox yaxın bir ərazidə 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Gəlirsiniz, ev sahibi ilə sizi görüşdürürəm və qiymətdə razılıq əldə edirsiniz. Belə bir gözəl həyət hissəsi var, həyətinə bir avtomobil rahatlıqla daxil olur, yerdən kürsülüdür. Baxın, bu şəkildə gözəl bir həyət edir. Sənəd qupçadır, qeyd etdiyim kimi, satış qiyməti 73 min manatdır. Bir daha nömrəni qeyd edim sizlər üçün. Əgər sizin də satışda evləriniz, mülkləriniz varsa, 050-521-4188 nömrəsi ilə əlaqə saxlayırsınız. Biz sizə onların satışında köməkliyi göstərdik. Bugünə bu qədər, növbəti çəkilişdə görüşərik.